Dekabrda şanslı olacaq bürclər kimlərdir? Dekabr ayında enerjisi yüksələcək və xüsusilə şanslı olacaq bürclər bunlardır. Birinci, Ox atan. Dekabr ox atanın öz ayıdır. Uğur, fürsətlər, pul qazancları və yeni başlanğıclar üçün çox əlverişli dövrdür. Qarşısına təsadüfi deyil, taleyli imkanlar çıxacaq. İkinci, Oğlaq. Ayın ortasından etibarən şans yüksəlir. İş, karyera, pul və nüfuzla bağlı müsbət dönüşlər ola bilər. Gözlənilməz bir xəbər sevindirmə ehtimalı var. Üçüncü, balıq. Taleyin dəstəyi, intuisiya və qarşıdan gələn xoş şans balığı gücləndirir. Pul yolları açılır, sosial dairədə də irəliləyiş var. Dördüncü, tərəzi. Dekabrda tərəzilər üçün gözlənilməz şans qapıları açıla bilər. Yeni tanışlıqlar, iş təklifləri və münasibətlə bağlı irəliləyişlər mümkündür. Beşinci, əqrəb. Ay boyunca güclü qorunma və şans axını var. Xüsusilə pul borcların həlli və şəxsi qərarlarda uğur gözlənilir.